Səhərə yaxın saat 4-də olubdu. Kəndin axundu görübdü hadisəni. Saat 4-dən bu vaxta qədər burada gözləyir ki, maşınlar gəlib düşməsin, nəsə bir hadisə olmasın. Ancaq yəni ayaqla, amma biraz yəni çox çətin yaranıb dərmanla bağlı. Məsələn, dərman gətirmək, sonra nə bilim, çörək, produkt yəqin ki, həll olunacaq. Daha ehtiyatlı olaylar.